Siyasi gerginliğin pek adı olduğu bu günlerde Xankendi'deki qanunsuz rejim dünən qondarma parlamentte prezident seçkiləri keçirib. Nəticədə Samvel Şahramanyan separatçı rejimin prezidenti seçilib. Xarici İşlər Nazirliyi isə Azərbaycanın Qarabağ bölgəsində Ermənistan tərəfindən yaradılmış qondarma rejimin seçkilər adlandırdığı qanunsuz fəaliyyəti ilə bağlı bəyanat yaydı. Bəyanatda deyilir ki, Azərbaycan Respublikasının Qarabağ bölgəsində Ermənistanın işğalı nəticəsində yaradılmış qondarma rejimin prezident seçkiləri adı altında apardığı qanunsuz fəaliyyət Azərbaycan Respublikasının konstitusiyası, qanunları və beynəlxalq hüquq norma və prinsiplərinin kobud şəkildə pozulmasıdır. Qondarma seçkilərin keçirilməsi bir daha aydın şəkildə göstərir ki, status quo-nun saxlanılması, işğalçı siyasətin davam etməsi üçün addımlar atan Ermənistan və onun yaratdığı qondarma rejim sülh prosesində həqiqətən maraqlı deyil və bunun əksinə təxribat və vəziyyəti gərginləşdirmə yolunu tutub.